Bakı-Sumqayıt yolunda piyadanın ölümüyle nəticələnən dəhşətli yol nəqliyyat hadisəsinin görüntüləri yayılıb. Bu barədə videonu Baku-WS saytı yayıb. Məlumata görə hadisə 18 iyul 2022-ci ildə qeyd alınıb. Belə ki, İsmail Cəfərov idarə etdiyi avtomobillə yolu keçmək istəyən piyadanı vurub. Hadisədən sonra sürücü piyadanı xəstəxanaya aparsa da həyatını xilas edə bilməyib. Bakı Hərbi Məhkəməsində hakim Cəmal Ramazanovun sədirliyi ilə keçən prosesdə İsmail Cəfərova 5 il həbs istənilib. Qeyd edək ki, İsmail Cəfərov hərbiçidir və qardaşı Oruc Cəfərov vətən müharibəsində Ağdərə istiqamətində gedən döyüşlərdə şəhid olub. Bakıda 31 yaşlı qadın bazarda alış-veriş edərkən bıçaqlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, hadisə bugün səhər saatlarında Nizami rayonunda baş verib. Belə ki, Qara Qarayev prospektində yerləşən 8-ci kilometr bazarında olan zaman 1991-ci il təvəllüdlü Aytac Şükürovaya bıçaqla ağır xəsarətlər yetirilib. Araşdırmalarla hadisəni törədən şəxsin əri 1987-ci il təvəllüdlü Pənah Şükürov olduğu müəyyən edilib. Pənah Şükürov polis əməkdaşları tərəfindən tutulub. Qadın xəstəxanaya çatdırılıb. Vəziyyəti orta ağırdır. Araşdırma davam etdirilir.